verdiyim ürəyi doğru saxlasan. Hərdən sınaq elə, hərdən yoxlasan. Bir çiçək görəndə dayan, qoxlasan. Mən də o yollara baxıb gedirəm. Sən mənə verdiyin qəlbini aldın. Bilmirəm nə oldu gözündən saldın. Səni aparmıram, yerində qaldın. Götürüb qəlbimi, çıxıb gedirəm. Ürəyimdə yerin yaman görünür. Həsrət izi zaman zaman görünür. Gözlərimə bir xuraman görünür. Mən də o yollara baxıb gedirəm. Nəmli gözlərimi görməzsən daha, bəlkə unudarsan günü sabaha. Baxma dərin-dərin çəkdiyim aha. Götürüb qəlbimi, götürüb qəlbimi, çıxıb gedirəm. Mən səndə ağlayan gözü görəndə, səndəki cəmalı üzü görəndə, getdiyin yollarda izi görəndə, mən də o yollara baxıb gedirəm. Sən mənsiz yaşaya bilərsən amma, məni əvvəlki tərk olaram sən. Məni soruşana düzünü de, damla, götürüb qəlbimi, çıxır gedirəm. Sənsiz yaşamaq da, ölmək də çətin, getdiyin yerlərin, o məmləkətin yolunda izini görürəm səni. Mən də o yollara baxıb gedirəm. Mən də o yollara baxıb gedirəm. Məskənim olmuşdu sənin ürəyi. Məndən uzaq imiş arzun, diləyin. Salamat qal. Salamat qal, Allah olsun köməyin. Götürüb qəlbimi, çıxır gedirəm. Götürüb qəlbimi, çıxır gedirəm. Çıxır gedirəm.